1912-ci ildə Tiflisdə dünyaya göz açan məşhur musiqiçi dirijor Maestro Niyazi. Elə bu il onun 110 illik yubileyi keçiriləcək və bu münasibətlə də elə Azərbaycan Film Kino Studiyası çox yaxşı bir addım atıb. 1975-ci ildə elə onun haqqında və özünün də iştirak etdiyi Niyazi filmi yenidən lentə alınıb, daha doğrusu yenidən bərpa edilib, rəqəmsallaşdırılıb. Müasir formata keçirilib. Sən dedin, Tiflisdə doğulub. Tiflisdə çox maraqlıdır ki, 1915-ci ildə də Rəşid Behbudov Tiflisdə doğulub. O da. Yəni, bizim sual yaranacaq ki, belə böyük mütəfəkkirlərimiz niyəməz Tiflisdə? Çünki Çar dövründə Tiflis bu regionun mərkəzi idi. Yəni, mədəni mərkəzi. Mədəniyyət mərkəzi. Elə bir çox digər anlayışlarda da. Bax ki, sən buradan xaricə getməli idinsə, vizanı oradan ala bilirdin, Tiflisdən ala bilirdin. Yəni, bir çox işlərdə Tiflis mərkəzi idi və Axundovu misal göstərə bilərik 80-ci illərdə, 20-ci əsrin, 19-cu əsrdə bir çox məşhur əsərlər, məsələ, orada yazmışdı, orada onun fəaliyyə, Mirşəfə Vazı, çoxları, yəni orada biz gedəndə bizim bir çox axıcı, Fətərxan Xoyskinin də qəbri oradadır. Odur ki, bu Tiflis mühitini yetişdirdiyi və sonradan Azərbaycanda fəaliyyətini davam etdirən, əlbəttə burada böyüyü başa çatıb və yetişib, Üzeyir bəyin bacısı, qardaşı oğlu Niyazi haqqında bu film hələ onun sağlığında çəkilib. İndi bax, bir çox filmləri biz görmüşük, Qara Qarayev haqqında, Rəşid Behbudov haqqında olan filmlər. Amma yaxşıdır ki, artıq dövrə film fondu, Sovet dövrünə çəkilmiş filmləri müasir formata çevirir. Biz danışdıq, 69-cu ildə çəkilmiş Bircəqim şəhərində filmi. Eyni zamanda bu filmdə məncə çox gözəl Niyazi və Azərbaycan klasik musiqisi sevərlər üçün bir tapıntıdır. İndi müəyyən kadrlarda izləyəcəyik. Ümid edirəm, tezliklə bütövlükdə həmin filmi biz izləyək. Niyazi filmi 1975-ci ildə Azərbaycan Film Kino Studiyasında çəkilib və Azərbaycanın görkəmli musiqi xadimi, SSRİ xalq artisti, dirijor və bəstəkar Niyazinin həyat və yaradçılığına, ictimai fəaliyyətinə həsr olunub. Ekran əsəri Azərbaycan Film tərəfindən yenidən rəqəmsallaşdırılaraq bərpa edilib. Bildiyiniz kimi bu il Maestro Niyazinin 110 illik yubileyi qeyd olunacaq və biz də 110 illik yubileyi ərəfəsində nəsə bir töhfə vermək istədik və belə qərara gəldik ki, kino lentinin keyfiyyəti olduqca pis vəziyyətdə olan bu filmi bərpa eləyək və bizim fondun mütəxəssisləri tərəfindən lent üzərində bərpa işləri aparıldı və müasir köçürmə vadanlıqları vasitəsilə film rəqəmsallaşdırıldı. Filmlə bağlı maraqlı məqamlardan biri də ondadır ki, Niyazinin sağlığında çəkilib və burada olduqca unikal təsvirlər var. Həmin unikal səhnələrdən biri Niyazinin Yunus Əmrənin şeirini səsləndirdiyi səhnədir. Gönlüm düşdü bu sevdaya, gəl gör məni eşq neynədi. Başımı verdim qavqaya, gəl gör məni eşq neynədi. Gah əsərəm yerlər kimi, gah tozaram yollar kimi. Gəh axaram sellər kimi, gəl gör məni eşq neylədi. Filmdə Niyazinin gəncliyindən 75-ci ilədək olduqca maraqlı görüntüləri var və bu görüntülərlə yanaşı burada Niyazinin həm ailəsi öz əksini tapmışdır, həm onun sənət dostları, həm sənət dostlarının onun haqqında fikirləri, həm ümumiyyətlə keçmiş Sovetlər Birliyinin tanınmış musiqiçilərinin Niyazi haqqında fikirləri, düşüncələri öz əksini tapmışdır. Bu filmdə Niyazi Yunus Əmrədən türk dilində şeir deyir və bu olduqca çox maraqlıdır və onun Sovet dönəmində və Rus dilində çəkilmiş bir filmdə Niyazinin türk dilində şeir deməyi bizim üçün hal-hazırda olduqca, izlədiksə qürur verici bir şeydir. Maestro Niyazi 1912-ci il avqustun 20-sində Tiflisdə bəstəkar Zülfüqar Hacıbəyovun ailəsində dünyaya gəlib. Ona məxsus 279 material Azərbaycan Milli Elmlər Akademiyasının Tarix Müzeyində saxlanılır. Salman Mümtaz adına Ədəbiyyat və İncəsənət Arxivində, Əlyazmalar İnstitutunda, Səsyazmalar Arxivində də Maestronun həyat və fəaliyyətinə aid sənədlər qorunur. Günlər İlqar qızı Sədrəddin Mirzəyev, Teleseher.